Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel mürselin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmain. Rabbi şirah li sadri ve yessir li emri. Ve ahlul uqdeten min lisani yefkahu kavli. Aziz Müslümanlar. Amınıza ilece de özüme Allah'tan korkmağı nasip ederim. Bugün biz size her bir müminin ümidle gözlediği dört sevinç anı hakkında danışacağım. Birincisi, ölüm yatağında olacak. Bu hususta Fussilat suresinin 30. 31. ve 32. aylarında belə buyrulur. Həqiqətən də Rabbimiz Allah'tır deyip sonra düz yol tutan kimseler ölüm anındayken melekler nazil olup onlara deyəcəklər: Qorxmayın və kədərlənməyin. Sizə vəd olunan cənnətə sevinin. Biz dünya həyatında da, ahirətdə də sizin dostlarınızıq. Cənnətdə sizin üçün nəfsinizin çəkdiyi, istədiyiniz hər şey vardır. Əgər ölüm anında mələklər bizi belə müjdələsə, əlbəttə ki, bizim sevincimizin həddi hududu olmaz. Təsəvvür edin, son nəfəsimizdə mələklər bizi cənnətlə müjdələyir. Allah bizi ölüm anında cənnətlə müjdələnən möminlərdən etsin. Bunun üçün ayədə xəbər verildiyi kimi Rəbbimiz Allahdır deməli, yəni lə iləh illallah kəlməsini qəbul etməli, tələblərini yerinə yetirməli, sonra düz yol tutmalı, yəni Rasulullah sallallahu aleyhi ve sellemin yolu. Onun sünnəsinə riayət etməliyik ki, o müjdələnən möminlərdən olaq. Möminin ikinci sevincanı qəbirdə olacaq. Belə ki, o qəbirdə ona verilən suallara: Rabbin kimdir? Peyğəmbərin kimdir? Dinin nədir? Suallarına doğru cavab verdikdən sonra uca Allah belə buyuracaq: Mənim qulum doğru danışır. Cənnət nemətlərini onun önünə sərin və onun üçün cənnətdən bir qapı açın. Beləliklə, cənnətin gözəl iyi və havası ona gələcək. Qəbri də gözlərinin gördüyü son məsafəyə qədər genişlənəcək. Sonra gözəl görkəmli, əynində yaraşıqlı paltarı olan və üst başından ətir iyi gələn bir kişi onun yanına gəlib deyəcək: Səni sevindirəcək bir xəbərə sevin. Bu, sənə vəd olunan gündür. Mömin adam, sən kimsən? Sənin üzündən xeyirxahlıq yağır, deyə soruşacaq. O da, mən sənin yaxşı əməllərinlə, deyə cavab verəcək. Həmin anda da möminin sevincinin həddi hüdudu olmur. Təsəvvür edin, ikinci dəfə sizi cənnətlə müjdələyirlər. Sizə cənnəti göstərirlər və önünüzə cənnət nemətlərini sərirlər. Qiyamətə də cənnətin gözəl iyisindən və havasından zövq alır, üstəlik cənnət nemətlərindən yiyib içirsiniz. Allah bizə qəbirdəki o böyük imtihanından müvəffəqiyyətlə keçməyi nəsib etsin. Möminin üçüncü sevincanı məhşər günü. İnsanlar ərəsatda Allahın huzurunda haqqı zaba çəkildikdə olacaq. Həmin gün uca Allah mömin qulunun üstünə örtük çəkəcək ki, heç kəs onu görməsin. Sonra ona etdiyi günahları etiraf etdirəcək. Ondan: filan günahını xatırlayırsan mı? Filan günahını xatırlayırsan mı? Deyə soruşacaq. Mömin: Bəli, ey Rəbbim, deyə cavab verəcək, başını aşağı salacaq, etdiyi günahların hamısını etiraf edəcək, hətta öz-özlüyündə artıq məhv olduğunu güman edəcək. Lakin onun bu halını heç kəs görməyəcək. Çünki Allahın onun üzərinə çəkdiyi örtük onun günahkar olduğunu gizlədəcək.
Onda uca Allah ona belə buyuracaq: Ey qulum, dünyada sənin günahlarını gizlətdim. Bu gün də mən sənin günahlarını bağışlayıram. Subhanallah, həmin an möminin necə sevinəcəyini təsəvvür edirsinizmi? Təsəvvür edin, aləmlərin Rəbbi bizim günahlarımızı bağışladığını bildirir. Allah bizi Rəbbimizin müjdələdiyi möminlərdən etsin. Möminin dördüncü sevincanı isə cənnətdə olacaq. Bu xüsusda rəvayət edilmiş hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir: Uca Allah cənnət əhlinə belə buyuracaq: Ey cənnət əhli, razı qaldınızmı? Onlar deyəcəklər: Ey Rəbbimiz, bizə nə olub ki, razı qalmayaq? Axı sən bizə yaratdıqlarından heç kəsə vermədiyi nemətləri bəxş etmisən. Allah buyuracaq: Mən sizə bundan da gözəl nemət bəxş edəcəm. Cənnət əhli deyəcək: Ey Rəbbimiz, bundan gözəl nə ola bilər ki? Allah buyuracaq: Mən öz rizamı sizə halal edirəm və bundan sonra mənim sizə heç vaxt qəzəbim tutmayacaq. Əziz müsəlmanlar, mömin adamın bundan böyük sevinci ola bilməz. Bu artıq möminin sevincinin son həddidir. Belə ki, bundan sonra Allah subhanahu teala əbədi olaraq ondan razı qalacaq. Sonda hamısını Allahdan istəyimiz budur ki, bu dörd sevinc anını bizə nəsib etsin. Allahım, ölüm yatağında olduğumuz zaman, qəbirdə tənha qalacağımız zaman, qiyamət günü sənin huzurunda duracağımız zaman və bir də cəhənnəmin üstünə salınmış körpünün üstündən keçəcəyimiz zaman bizə rəhm et, bizə kömək ol və bizi öz mərhəmətinlə Firdaus cənnətinə daxil et. Subhanək Allahumma və bihəmdik. Əşhədu ən lə iləhə illə ənd, əstəğfiruka və atubu iləyik.